Bak karşıda Ramazan gelir. Ramazana hazırlık. En birinci tövbeler. Yani herkes özünü yaxşı bilir. Ne kim günahlar var. Yani vərdiş etdiyi günahlar. Yaxud da ara sıra etdiyi. Onları tamamıyla tövbe etmeli. Çünkü günahlar insanı qandallayır. Yani günahlar insanı xeyir əməllər etməsinə mani olur. Yani istəsə belə görsən, günahlar səbəbiylə insan edə bilmir. Necə ki, Həsən Basr Rahimullah deyiləndə ki, mən bilsən gecə namazda dura bilmirəm, deyir ki, kəbbələt və zunubu. Yani günahların səni qandallamışdır. Günahları səni qandallamışdır. Yani həqiqətən görsən, insan da günah edir, yani gecə oyana bilmir. Amma da bax ki, insan yani bacardığı qədər günahlardan uzaq olur, tövbə, istiğfar. Görsən, gecə yani oyanır asanlıqla. Və həmçin gecə oyanması da o şərəfli bir məqamdır. Yəni insan o günahlarla o şərəfli məqamı əldə edə bilməz. Və həmçin digər yəni xeyir əməlləri. Və bu birinci tövbə. Və ikinci yəni qəlbi təmizlikdir. Yəni qəlbən olan hazırlıqdır. Yəni insanın qəlbdə olan problemlər çoxdur, var kin-küdurət. Ona görə sələflər çalışardılar ki, Ramazana girməzdən əvvəl yəni qəlbdə kiməsə qarşı kin-küdurət yəni qalmasın. Və həmçin digər problemlər varsa onları təmizləyərək. Çünki insanın faydalanması üçün, yəni qəlbin salamat olması, yəni bu kimi xəstəliklərdən və yaxud da bu kimi itlərdən olduqca mühümdür. Əgər salamat olmasa, ola bilən insan səhərdən axşama qədər Quran oxusun, zikir eləsin, amma ortada heç nə olmasın. Görsə, həmən insandır, həmən əməllərdir, həmən xarakterdir. Niyə? Çünki bu sadəcə dillə edir, qəlb isə artıq ondan uzaqdır və yaxud da qəlb yani onu qəbul etmək üçün yani hazır deyil, yararlı deyil. Çünki Allah Teala buyurur ki, inne fi zalika lizikra limen kan lahu qalbun aw alqa sam'a wa huwa shahid. Həqiqətən bunda ibrət vardır kim üçün? Qəlbi olan üçün. Aw alqa sam'a dinləyən üçün wa huwa shahid və hazır olduğu hal. Yəni ayıq qəlblə. Deməli Quran özü özlüyündə təsir edicidir. Bu bir. İkinci, o təsir edicini təsir etmək üçün onun yararlı yeri olmalıdır. Yəni diri qəlb olmalıdır. Üçüncü isə, ola bilən insanın qəlbi diridir. Quranı da dinləyir, amma dinləmir, özü qulaq vermir. Ola bilər, qulaq verir, dinləyir, amma qəlb ayıq deyil. Ola bilən insanın qəlbi də diridir, təmizdir. Və belə qulağı ilə dinləyir, amma dinlədiyi zaman qəlb ayıq deyil. Qəlb başqa yerdə, yenə təsirlənir. Ona görə qəlb məsələsi olduqca mühümdür. Yəni, insanın təsirlənməsi üçün qəlbin, qəlbdə olan şeytanın azüqələri təmizlənməlidir. İbn-i Qayyim Rahimullah buyurur ki, yəni biz bilirik ki, yəni zikir şeytanı qovur. Zikir şeytanı qovur məsələn. Bəzən olur ki, Subhanallah şeytan qaçmır. Elhamdülillah, Allahu Ekber, la havla vəla quvvətə illə billah şeytan qaçmır. Niyə? Çünki deyir, qəlbimizdə şeytanın azüqəsi olduğuna görə. Necə ki, bir insanın qarşısında çörək və yaxud da ət olarsa və ac it oradan baxır. Və nə qədər üstünə qışqırsa da it qaçmayacaq. Niyə? Çünki onun azüqəsi var. Amma sənin qabağında olmasa, qışqırdığın zaman qaçacaqdır. Və həmçində bizim də qəlbimizdə şeytanın azüqəsi olduğu halda nə qədər zikir də eləsək, Ramazana da girsək və yaxud Quran da oxusaq, dualarda bir faydası olmayacaq. Mən faydanı olması üçün, təsir olması üçün, yəni qəlb yararlı olmalı, yəni qəlbi birinci qəlb təmizlənməlidir. Ona görə Peyğəmbər s.ə.v-dən soruşulanda ki, kimdir insanların ən əfzəli? İnsanların ən əfzəli kimdir? Deyir ki, saduqul lisan və məxmumul qalb, yəni diri doğru danışan və qəlbi məxmum olandır. Və deyirlər ki, qəlbi məxmum olan nədir? Deyir, huvə təqiyyun nəqiyyü. La ghillə fihi və la bəğyə və la ithmə və la həsəd. Deyir, o təqvalı və təmiz qəlbdir. Və orada nə kim var, nə küdurət var, nə günah var, nə azğınlıq var, nə də həsəd vardır. Deməli, insanların ən əfzəli kimdir? Dil tərəfdən doğru olan və bir də qəlbi bu şeylərdən təmiz olandır. Onun kin küdurət yoxdur, həsəd yoxdur, azğınlıq yoxdur qəlbdə, ha? Və həmçinin günah yoxdur. Əgər o cür təmiz olarsa, olur insanların ən əfzəli. Əgər bu cür təmiz olmasa, yəni insan qəlblərində itlər olduğu halda, yəni nə qədər ibadət etsə də insan təsirlənmir. Olur, bəzən görsən, insan birinci səhv Quranda oxuyur, zikir də edir, amma görsən ki, yenə qəlbində kin, küdurət, yəni dəyişilmir insan. Dəyişilmir məsələ nədir? Qəlb problemdir.
Ve ona göre insan birinci kalbini təqva ile pəhriz saxlamalıdır ki, yani bu olunan əməllərin insana faydası olsun. Yani bəs sual olunur ki, yani təqva ile pəhriz saxlayan, təqva əhlinə şeytan toxunmur mu? Bəli, onlara toxunur. Ama onların bunlardan fərqli olarak Allah Teala buyurur ki, innellezine teqav izə məssəhum taifu minə şeytan tezəkkəru. Yani şeytan təqva əhlinə bir şeylə toxunduğu zaman, onları hər hansı bir günaha, xataya düşürdüyü zaman tezəkkəru, onlar Allah'ı yad edərlər. Fə izə hum mubsirun, və yad edən kimi dərhal görənlərdən olarlar. Dərhal görənlərdən, yani ayılanlardan olur. Ama o birler isə nə qədər zikir edəlsə ayılmır. Problem nədir? Qəlbdə idi. Ona görə İbn-i Rahimullah deyir ki, Cəbrail aleyhisselam it olan evə girmədi. Hətta hədisdə gəlir ki, Cəbrail aleyhisselam Peyğəmbər sallallahu əleyhi və səlləm vəd verir, filan vaxt gələcək. Vədə tamamlanır, deyir ki, mələkdir, o yalan ola bilməz axı. Vədinə xilaf çıxa bilməz, amma gəlmir. Və sonra yolda görüşəndə deyir ki, niyə gəlmədin? Deyir ki, evdə it var idi. Küçük var idi. O da ki, Həsən və Hüseyin radiyallahu anh, küçük idi. Və ona görə girmədi. Əgər deyir, baxın, Cəbrail aleyhisselam elmlə, nurla, vəhiylə gəlirdi, it olan evə girmədisə. Əgər deyir, bir qəlbdə ki, şübhə və şəhvətlər itləri varsa, şəhvət itləri varsa, deyir, o qəlbə Quran necə girsin? O qəlbə xeyirli mənalar necə girsin? Ona görə insan qəlbini həmən itlərdən, şəhvət itlərindən, digər şübhə itlərindən deyir, təmin. Bunlar da elə-belə, bunlar deyir, quduz itlər. Bunlar, yəni quduz itlərdir, xeyirli mənaların qəlbə girməsinə mani. Ona görə Ramazan gəlməmişdən əvvəl bunları etməyə çalışmalı ki, Ramazanın yəni bərəkətindən əldə edir. Deməli, ona görə Ramazan üçün hazırlaşmaq. Yəni hazırlaşmaq, yəni mühüm, o qədər mühümdür ki, müvəffəq olmağını düşünür. Görürsən, bəzən istəyirik, amma alınmır. Alınmamağa səbəb nədir? Alınmamağa səbəb, yəni bizim hazırlaşmamağımızdır. Necə ki, ayədə İbn-i Seyyid Rahimallah deyir ki, وَلَوْ عَرَادُوا الْخُرُوجَ لَاَعَدُوا لَهُ عُدَّةً. Əgər onlar həqiqətən döyüşə çıxmaq istəsəydilər, onun hazırlığını görərdilər. وَلَكِنْ كَرِهَ اللّٰهُمْ بِعَاثَمْ. Lakin onların hərəkəti Allah xoş gəlmədi və onlara tənbəllik verdi və geridə oturanlarına oturun deyildi. Deyil, bu tək cihada yox, bütün xeyir əməllərə aid. Bütün xeyir əməl. Əgər insan hər hansı bir xeyir əmələ nail olmaq istəyirsə və alınmırsa, deyil, qorxsun ki, bu ayə ona aid olmuş olsun. Yəni, hazırlaşmadığı üçün ona qədər tərəfindən tənbəllik verilsin. Ona görə insanın qarşısına belə xeyirli mövsümlər gələrsə, günlər, gecələr və yaxud ümumi olaraq qapılar açılarsa, gələk insan ondan istifadə etsin. Əgər istifadə etməsə, sonra o artıq bağlana bilər və istəsə də alınmaya bilər. Ona görə Allah Teala buyurur ki, Ya eyyühellezine amenu istecibu lillahi ve lirrasuli izâ da'akum limâ yuhyikum. Ey iman gətirənlər, Allah və Rasul sizi həyat verən bir şeyə çağırdığı zaman icabət edin. وَعْلَمُ أَنَّ اللّٰهِ يَحُلُ بَيْنَ الْمَرْءِ وَقَلْبِ. Bilin ki Allah Teala insanla qəlbi arasına girir. İnsanla qəlbi arasına. Yəni qəlbini tapa bilmir. Qəlb yoxdur artıq. Qəlb olmasa insan necə müvəffəq olsun? Yəni qarşısında məsələn hər hansı bir xeyir bir iş açılır. Əgər istifadə eləməzsə ondan sonra bağlanır. Ona görə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mən aradəl həccə fəliyətəəccəl." Kim həcc etmək istəyirsə tələssin. "Fə innəhu yəmradul məğid." Çünki insan xəstələnir. "Və yəridu ləhul həcə." Və ehtiyac çıxır. Deməli, nə vaxt ki sağlam idi, imkan da var idi, getmədi, ondan sonra görsə müncür xəstəliklər çıxır və yaxud da problemlər çıxır, istəsə də alınmır. Nəyə səbəb nədir? Səbəb qapı açılanda insanı istifadə etməm. Ona görə dini tərəfdən, şərii tərəfdən, yaxşı yollarda bizdən tələb olunan tələsməkdir. Bax, Qurana baxsa Allah Teala buyurur: "Səbiqu ilə məğfirətin." Rəbbinizin məğfirətinə ötüşün. "Və səri ilə məğfirətin min rabbikum və cənnətin." Rəbbinizin məğfirətinə və cənnətə tələsin. Ha? Başqa ayədə buyurur: "Və fi zəlikə fəliyətənafəsil mütənafisun." Qoy ötüşənlər bu işdə ötüşsünlər. Deməli, dini işlərə gələndə Allah Teala yarışmağı, ötüşməyi buyurur. Amma dünyavi işlərə gələndə isə "Fəmşu fi mənəkibiyə" onun qoynunda yeriyin deyir. Deməli, ruzi dalınca çıxanda, dünyavi işlərdə demədi qaçın. Dünyanın dalınca qaçın demədi. Yerimək bəsdir. Amma ahirət işlərində nə lazımdır? Ötüşmək. Deyir, baxın, deyir, insanın da şuarı Ramazan ayında Musa aleyhisselamın şuarından olmalıdır. Deyir, Musa aleyhisselam Allah'la danışmağa gedəndə qövmündən qabağa gəlir.
onlardan tez gəlir. Və Allah Teala sual verir. "Ve mə əcələkə ən qavmikə ya Musa?" Ey Musa, səni qövmündən tələstirərək bura gətirən nə oldu? Musa Aleyhisselam nə deyir? Deyir ki, "Hum ulai alə əsəri." Onlar mənə arxamda gəlirlər. "Və əciltu iləyikə Rabbi litardə." Ey Rabbim, mən tələsərək sənə tərəf gəldim, sən razı qalasan. Demək, bu da onu bildirir ki, insanın yəni bu cür xeyirli işlərdə tələsməsi, ötüşməsi Allah Teala'nın razı qaldığı bir işlərdən sayılır. Deməli, ola bilər ki, insan bu cür ötüşdüyü üçün, çalışdığı üçün, həris olduğu üçün, yəni ona Allah Teala'nın rəhməti toxunar və bundan sonra heç vaxt bədbəxt olmaz. Necə ki, hədisdə buyurur ki, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem, "İnne lillahi ta'ala fi ayyami dahri nafahat." Həqiqətən deyir, ilin müəyyən günlərində Allah Teala'nın rəhmət küləkləri əsir. Fəta'arradu ləhə, deyir, siz ona toxunmağa çalışın. Ola bilsin, deyir, kiməsə toxunar və ondan sonra insan heç vaxt bədbəxt olmaz. Yəni toxunmaq necə olur? Oturmaqla yoxsa yatmaqla? Deməli, kim ki çalışır, ona toxunur. Kim ki səy göstərir, çalışır, ona Allahın rəhməti toxunur. Və kimə toxundusa, ondan sonra da heç vaxt bədbəxt olmaz. Ona görə yəni ağıllı insan, yəni bu cür, yəni mövsümlərdən, yəni istifadə etməyə çalışandır. Əgər istifadə edərsə, yəni istifadə etdiyi üçün Allah Teala onda yəni iman verir və həmçinin digər mövsümlərə yəni çatdırır. Elə bilir ki, alimlər bunu nəyə bənzədir? Daha yaxşı başa düşünsün deyə. Elə bilir ki, bir yoldur. Gedirsən, yolun kənarlarında müəyyən məsafələrdən yanacaq doldurma zapravkaları var. Ha? O zaprav, məsələn, sən maşına qədər sivecdə olsa, təzə maşın da olsa, əgər bunun yanına yəni benzini yoxdursa, yoxdursa yolda qırılıb qalacaqsan. Amma nə vaxt ki, yolda müəyyən məsafədən həmən məntəqələ yanacaq doldurma məntəqələri olanda, hər dəfə sarı işıq yananda girirsən, doldurursan və gedirsən növbəti dayanacağa. Və ondan sonra orada yəni sarı işıq yanana girirsən və bu cür bəlkə də 10 min kilometr rahatlıqla gedirsən, mənzil başına asanlıqla çatırsan. Və eyni ilə də fikir verin, eyni ilə də ahirət yolunun kənarında olan bu mövsümlər, Ramazan, sonra digər fəzilətli günlər, Mühərrəm ayı olsun, Zilhiccə günləri olsun və digər günlər və gecələr bu ahirət yolunun kənarında olan yanacaq doldurma yox, iman doldurma zafrafqaları. Bəli, arzu. Deməli, insan yaxşı iman əldə etsə, ondan sonra onun növbəti dayanacağı, növbəti o fəzilətli günlərə, gecələrə çatdırır. Ondan da yaxşı istifadə etsə və beləliklə o insan, yəni bu axirət yolunu rahat, gözəl və mənalı şəkildə davam etdirməsi səbəb olacaqdır. Yox, əgər istifadə etməsə, yaxşı bunu maşının sarı işığı yandı, yoxdur zaprafka və yaxud da var istifadə etmə, doldurmadı, qaldı yar yolda. Və həmçində bu yolda belədir. Və bu yolda əgər istəyirsə bu yolu daha yaxşı və gözəl şəkildə, imanlı şəkildə davam etdirək, demək Allah Teala bizə ehtiyacı yoxdur. Yani bizə ehtiyacı olmadığı halda, bizim ona ehtiyacımız olduğu halda bu günləri təyin edir ki, insan qazansın, görürsən yenə insan istifadə etmir. Ona görə Peyğəmbər sən buyurur ki, "Fihi leylə." Orada bir gecə vardır. Xeyrun min əlfi şahr. Min aydan daha xeyirlidir. Mən hurimə xeyraha fəqad hurim. Onun xeyrindən məhrum olan əsil məhrum odur. Yəni, görə Allah Teala bizə olan rəhməti də, yəni, əvvəlki ümmətlər min il yaşayır, mindən artıq yaşayanlar olur, 500, 700, 800 yaşayırlar, bizim ümmət elə deyil. 60-70 arasında və 70-də aşanlar nadir olacaq. Amma elə bir nimətlər verir ki, Qədir gecəsi, 83 ilin ibadətinə bərabərdir. 20 il insan Qədir gecəsini yaxalasa, 20-ni 80-a vuran nə qədər? 1600. Ha, demək, onlardan da çox yaşamışlar. 40 il yaşasa, 40 il yəni yaxalasa, 3000-dən artı yaşamışlar. 3000 yaşamayıblar əvvəlkilər. Demək, bu da Allah Teala'nın bu ümməti olan rəhmətidir. Bu cür gecələr verir ki, insan istifadə yaxalasa, deməli, əvvəlkiləri də qabaqlamış olur. Yaşamaq baxım. Əslində insanın da həyatından olan hissəsi Allah üçün keçirdiyi hissəsi. Ona görə insan ona çalışarsa və səy olarsa, niyyət və sadiqlik olarsa müvəffəq olacaq. Demək, əgər müvəffəq olmuruqsa, kimi qınamadır? Qonşuları? Özümüzdür. Ona görə İmtiyyəm Rahimullah buyurur ki, yəni insan bütövlüklə Allaha tərəf yönələrsə, başqa şeylərdən üz çevirərək mümkün deyil ki, Allah Teala onu qabul eləməsin. Əgər deyir, alınmırsa insan deyir, özünün addımlarını, səyini de ittiham eləsin. Bilsin ki, onun attığı addımları problem. Amma sən düzgün addım at və görəcəksən ki, yardım gəlir. Və mükafat gəlir. Niyə? Çünki Allah da şakurdur.
Allah Teala şakirdi, şakurdu. Mâ yef'alullâhu bi'azâbikum in şekertum ve âmentum ve kâne Allahu şakiran alîmâ. Allah Teala'nın size azap vermesi neyine lazım? Eğer siz şükretseniz, iman getirseniz. Allah Teala özü şükreden ve her şeyi bilendi. Demek Allah Teala kulun ettiği emeli daha büyük şekilde mükafatlandırandı. Yani mükafatsız koymur. Eğer o emel düzgün olunarsa. De, hatta onun miktarında yok. Onun, hatta gelir ki insan bir hurma sedege vererse onu daha kadar büyüdenden sonra kabul edir. Bu da Allah Teala'nın şakur olmasıdır. Hurmalı hurma kim kabul edemez? Hurmanı daha kadar büyüdenden sonra onu yani kabul edir. Ona göre Allah Teala'nın rahmetindendir ki bir yaxşı əməl mükafatı 10 mislinden 700'e kadar verir ama bir günahın cezası mislinde verilir. De, bundan sonra de, eğer insan cennete girmirsə, cehenneme düşürsə özünü qınasın. De, vay hallı o insanın ki de, onun təklikleri onluqlarını üstəliyir. Aydın mı? Evet. Təklikləri, onluqları. Allah Teala hər bizi xeyir müvəffəq eləsin. Ramazan ayını afiyet içərisində çatdırsın. Və Ramazan ayında bağışlananlar etsin. Və sallallahu aleyhi ve sellem.